Uşaqlar Dünyası təqdim edir. Məstanə Sadəqiyəm və bu gün Azərbaycanın ən gözəl nağıllarının biri Altın Topu sizə oxuyacağam. Mən ilə yol bir olun. Altın Top. Günlərin bir günündə bir dənə bacı var idi, bir dənə qardaş. Heç zadları yox idi. Qardaş gedərdi, qoş çıçar elərdi, gətirərdi. İkisi yeyərdilər, dolanardılar. Axşam çağı qardaş gələndə bacı çıxardı, durardı qapıda. Qardaşın atını alardı, salardı tövləyə, arpa tökərdi, gələrdi evə. Oturardılar, şam yeyərdilər, danışardılar, yatardılar. Bir gün qardaş yenə getmişdi şikara. Quyudan bir səs gələr. Qız gedər quyunun başına. Deyər: "Ey quyudakı, adamsan dillən, heyvansan dillən." Quyudan səs gələr ki, ip salla, məni tək eşiyə. Qız ip tapanmaz, çadırasını açar salar. Gücən, zoran çəkər, çıxardar. Görər bir dənə sarı devdir. Qız qışqırar qaçsın, dev deyər: "Qaçma, indi ki məni quyudan qurtardın, səni yemirəm, amma gərək səni alam." Qız deyər: "Yox, olmaz, mən sənə gələnmərəm." Dev deyər: "Mənə gəlməsən, özünü də öldürəcəm, qardaşını da." Axırda olmaz, qız gedər devə. Bu yol axşam olanda dev dalda, bucaqlarda gizlənərdi ki, qızın qardaşı görməsin. Səhər olacaq ki, qardaş gedərdi şikara, çıxardı eşiyə. Bir gün sarı dev deyər ki, qız beləliklə olmaz, gərək qardaşını göndərəm ölümə. Mən daha dalda bucaqda qalmaqdan yoruldum. Qız deyər: "Axı mənim dünyada bir dənə qardaşım var. Onu da göndərirsən ölümə, necə eləyim?" Dev deyər: "Mən belə zadları bilmərəm. Axşam gərək özünü vurasan noxuşluğa. Qardaşın gələndə deyərsən ki, dərmanın ağ dev bağındakı üzümdür." Qız ağlar, sızlar, axşam olar. Qardaş gələndə görər bacı haman deyil. Deyər: "Bacı sənə nə olub? Çoxdandır sən həman bacı deyilsən və o günlər hara getdi? Bə niyə belə olmusan?" Bacı deyər: "Qardaş, Allahdan gizlin deyil, səndən nə gizlin? Çoxdandır sancılanmışam. Deyirlər dərmanın ağ dev bağındakı üzümdür." Qardaş deyər: "Dünyanın o başında da olsa gedərəm gətirirəm. Bu gecəni mənə möhlət ver, sabah hər yanda olsa gedərəm." Səhər gün baş verməmiş durar, atın minər, yola düşər. Az gedər, çox gedər, yetişər Ağdev bağına. Atı bağlar bir yanda, duvardan aşar, düşər bağa. Dev o yandan çıxar gələr, deyər: "Ay haramzada, sən burada nə edirsən? İndicə səni qanına bularam." Qardaş yürüyər dev ilə güləşməyə. Götürər devin başını vurar yerə. Oturar sinəsi üstündə, dev deyər: "Bir də vur, sonra öldür." Deyər: "Bizdə dəb deyil." Dev bir anqırar, elə ki qardaşı sarı dev səsini eşidər. Qıza deyər ki, qardaşın qardaşımı öldürdü. Qız sevinər. Qardaş ağ devi öldürər, üzümlərdən dərər, gələr. Deyər: "Bacı, al ye, çaş sənin dərmanın üzüm olam." Bacı yeyər, toxtar. 5 gün, 10 gün keçər. Yenə sarı dev başlar ki, gərək qardaşını göndərəm ölümə. Özünü vur noxuşluğa. Denə ki, dərmanım Qərədev bağındakı qarpızdır. Yenə qardaş atın minər. Az gedər, çox gedər, yetişər Qərədev bağına. Atı bağlar, duvardan aşar, düşər o yana. Dev çıxar gələr. Deyər: "Ay haramzada, sən hara, bura hara? Quş quşluğu ilə burdan keçənməz. Sən necə gəldin? İndicə qanına bularam." Qardaş yerir qabağa, güləşirlər. Götürür, devin başını vurur yerə. Dev deyir: "Bir də vur, sonra öldür." Deyər: "Bizdə dəb deyil, elə bir dəfə vurarıq." Dev bərkdən anqırar, səsi gələr çadar sarı devin qulağına. Deyər ki, "Qız, qardaşın qardaşımı öldürdü." Qız sevinər. Qardaş devi öldürər, qarpızı dərər, gələr. Deyər: "Bacı al ye, çaş sənin dərmanın qarpız ola." Günlərin bir günündə qız yeriklər. Gün keçər, ay keçər, vurar qızın uşağı olar.
Əl girər qızın ürəyinə ki, axşam qardaşım gəlsə nə deyəcəyəm? Bu oğlan uşağını nə təhər üzə çıxardacağam? Axşam qardaşı gələr, deyər, bacı, rəngin niyə saralıb? Qız deyər, qardaş, Allahdan gizlin deyir, səndən nə gizlin? Qabağa çıxmışdım ki, gördüm, yol üstündə bir oğlan uşağı var. Dedim, Məhəmməd ümmətidir, yerdə qalmasın. Götürdüm, gəldim evə. Sonra qorxdum ki, acığın gələ. Qardaş uşağa baxar, məhəbbəti gələr. Adını qoyarlar Altın Top. Bir gün, 2 gün, 3 gün uşaq olar 4 yaşında. Əldən yapışmalı. Oğlan da dayı deyərdi. Qardaş çox sevirdi. Axşam evə gələndə Altın Top qaçardı qabağına, atı çəkərdi tövləyə, yem verərdi, gələrdi, oturardı. Bir gün Altın Top əl çəkməz. Qız açar, başına gələni deyər. Deyər ki, amma dayına bir söz demə. Altın Top deməz. Dev yenə bir gün qıza deyər ki, mən tək qalıram, darıxıram. Səni də burada qoyub gedəmirəm. Gərək qardaşın xörəyinə zəhər tökəsən ölə. Mən çıxam eşiyə. Qız ağlar, sızlar. Dev əl çəkməz. Sən demə Altın Top da eşidirdi. Axşam başı qardaş evə gələndə kəsər qabağın deyər, mən gəlincə qəza yemə, mən gəlim sonra. Dayı deyər yaxçı. Altın Top hövlü atı çəkər tövliyə, arpa tökər, gələr oturar dəstərxan başında. Bir dana tazıları var idi. Deyər, əvvəl bir tikə tazıya ataq, sonra özümüz yeyək. Tazı tikəni yeyər, yıxılar, ölər. Qardaş hirslənər, bilər ki, bacısı zəhər töküb. Qılıncı çəkər, vırar bacını öldürər. Altın Top deyər, dayı onu niyə öldürdün? O günahsız idi. Atar, bu yol gəz o qədəri söylər. Qardaş durar ayağı, qılıncı çəkər, keçər sarı devin yanına. Onu da öldürər. Qalarlar ikisi. Altın Top 16 yaşında zatdaydı. Dayı deyər, dayı burada qalanmarıq. Gedək, çöldə, dağ başında yaşayaq. Ev-eşiklərin satarlar, suvallar gedərlər dağ başında, çadır qurarlar, qalarlar. Bir gecə dayı yatırdı, Altın Top ayaq altında baş üstündə şəm yandırırdı, çeşik verirdi. Bir gecə də Altın Top yatırdı, dayı çeşik verirdi. Bir gecə yenə Altın Top çeşik verirdi. Dayının ayaq şəmi sönər, altın qalar. Bilməz ki, baş üstə şəmi necə yandırsın. Uzaqdan bir işıq gəlirdi. Deyər ki, gedim oradan yandırım gəlim. Gedər, görər dərin pilləkan var. Düşər gedər görər ki, qırıq həramilər düzülüb, deyirlər, gülürlər, çal çağırdı. Bir yanda düyü süzürlər, bir yanda samavar qaynadırlar. Keçər qazan başına, görər necə hərami, yapışıb qazanı, qavuzu yanmır. Götürər tək canına, qazanı atar o yana. Deyər, dayımın ayaq şəmi sönüb, gəlmişəm onu yandıram. Deyərlər, eybi yoxdur, yandır. Altın Top şəmi yandırar, qayıdanda görər taxçada 2 alma var. Birini götürər, çıxar eşiyə. Eşikdə deyər, gedim, o birini də götürüm, aparım dayıma. Gələr o biri almanı da götürər. Qırıq hərami başı görər, çox zirək cavandır. Deyər, gəl biz ilə şərik ol. Bu gecə gedəcəyik şahın xəzanəsini kəsək. Sən də gəl. Altın Top deyər, gedim dayımın ayaq şəmin qoyum, gəlim. Qaranlıqda qalmasın. Altın Top gedər, qayıdar. Qırıq həramilər dolarlar şahın evinə. Altın deyər, siz durun eşikdə, mən gedim görüm adam yoxdur, sizi çağırım gəlin. Divardan aşar, düşər həyətə, gedər görər, kiçik qızın otağıdır. Kağız yazar qoyar sinəsi üstə ki, qismət olsa səni alacağım özümə. Bir də bir öpüş alar, almalardan da birini qoyar sinəsi üstə. Keçər gedər görər, böyük qızın otağıdır. Yenə bir kağız yazar qoyar sinəsi üstə. Ki qismət olsa səni alacağım dayıma. Bir də bir öpüş alar. O biri almanda qoyar onun sinəsi üstə. Keçər gedər görər padişah yatıb. Ağzı yanında bir adı batmış, istər girsin ağzına. Keçər şahın xəncəlin çəkər. Adı batmışı xəncəlin ucuna taxar, qoyar başı üstə. Öz xəncəlində taxar şahın belinə. Gələr çıxar duvar başına, qılıncın çəkər, qırıq həramilərə deyər, bir çıxın üstə sallayım o yana.
Qırıq həramilər bir-bir çıxdıqca altın top başını kəsər, sallayar həyətə. Qırxın da öldürər, qoyar gedər dayısının yanına. Səhər olar, çiçək qız aylar görər ki, nə var? Gedər dədəsinin yanına deyər, təxtin tabut olsun, yerin qan ilə dolsun. Sən nə cür şahsan ki, gecə evinə adam gəlir, qızının yanına belə kağız qoyur. O yandan böyük qız ayılar hay salar. Bu yandan padişah görər, ayrı xəncər belinə bağlayıblar. Öz xəncəri baş üstündə ilə qırıq hərami başı kəsilib tökülüb həyətə. Şəhərə xəbər düşər, padişah əmr eylər ki, şəhrin adamların bir-bir gətirin görüm. Bu iş kimin işidir? Hamını gətirərlər, heç kimin xəbəri olmaz. Padişah deyər, kim qaldı? Deyərlər, heç kim qalmadı, amma dağda 2 nəfər var, onların işi olmaz. Onlar fəqir, füqəra bir adamdılar. Padişah deyər, gedin, onları da gətirin. Padişahın adamı gələndə altım durar, deyər ki, nə deyirsiniz? Deyərlər, padişah çağırıb. Altım top deyər, keçin gedək. Dayı deyər, baba boşa getsinlər, şahın bizimlə nə iş olacaq? Ağrımaz başına, niyə saqqız salırsan? Altım deyər, dayı, tez qayıdıram. Gələnlər yetişərlər padişahın yanına. Altın padişaha uzaqdan baş əyər, keçər deyər, padişah sağ olsun, gəl qabaqca mənim xəncəlimi ver özümə, deyim. Bu yol açar başdan deyər ki, necə getdim şəmi yandırmağa, qırıq hərami başı məndən xoşu gəldi, dedi, gedək padişahın xəzanəsini kəsməyə, dedim yaxçı. Gəldim, çıxdım duvara, dedim siz durun, mən baxım səsdə olmasın, sizi çağırım. Gəldim, kiçik qızın başı üstündə kağız yazdım. Qoydum sinəsi üstə, bir də bir öpüş aldım, alma qoydum. Keçdim böyük qızın otağına, orada da kağız yazdım, bir də bir öpüş aldım, alma qoydum. Gəldim sənin otağına, gördüm, adı batmış istəyir girsin ağzına. Xəncəlini çəkdim, adı batmışı taxdım ucuna. Öz xəncəlimi də bağladım belinə. Gəldim, çıxdım duvar başına, qırıq həramilərə bir-bir öldürdüm, tökdüm həyətə. Getdim dayımın yanına, indi öz yanındayam. Öldürəcəksən öldür, saxlayacaqsan saxla. Padişah görər, zirək oğlandı, çəkər alnından öpər, göndərər dayını da çağırsınlar. 7 gün, 7 gecə toy tutarlar. Kiçik qızı altın top alar, böyük qızı dayı. Padişah da padişahlığını verər altın topa, dayını da ona vəzir elər. Siz də bəyəndiyiniz ən gözəl kitablardan, nağıllardan, şeirlərdən və oyunlardan video çəkib və bizə göndərin ki, həm öz adınıza bizim kanalımızda yayılsın, həm də bizdən hədiyyə alın.